Səmai rayonunda Hacı Zeynalabdin Tağıyevin heykəlinə zərər vuran şəxslərə cinayət işi açılıb. Daxili İşlər Nazirliyindən bildirilib ki, bununla əlaqədar Səmai rayon polis idarəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində əməli törətməkdə şübhəli bilinən şəxslər 1991-ci il təvəllüdlü Vüqar Tağızadə, 1996-cı il təvəllüdlü Allahverdi Məmmədli müəyyən olaraq saxlanılıblar. Cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir.